Sabahınız xeyir, problem varsa problem yoxdur deyib başlayırıq. İşıqlandırdığımız problemleri isə siz müəyyənləşdirirsiniz. Necə? Əlbəttə ki, proqramımıza etdiyiniz müraciətlərlə. Müraciət yoluna gəlincə işıqlandırılmasını istədiyiniz problemleri poçt ünvanımıza məktub vasitəsilə göndərə bilərsiniz. Ünvanımız isə Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Yazdığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız da yer almalıdır. Yəni ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməyiniz önəmlidir. Eyni zamanda qaynar nömrəmiz də xidmətinizdədir. 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Müraciətiniz həm mətin, həm video, həm də səs yazısı formatında ola bilər. Beləliklə, bugün də ünvanladığınız bir neçə şikayəti sujet halında görmək imkanınız var. Əvvəlcə onlarla qısaca tanış olaq. Yeni tikilinin yaratdığı problemlər. İmişli rayonunun Cəfərli kəndinin sakinlərinin istəyi nədir? Zirə qəsəbəsinin çoxsaylı problemləri. Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi D yaşayış massivinin sakinlərinin şikayəti var. Onlar yaşadıkları ərazidə aparılan tikinti işlərindən narazıdırlar. Sakinlər hesab edir ki, bu tikinti onların həyatı üçün də təhlükə yaradır. Şikayətçilərin problemini əməkdaşımız işıqlandırıb. Paytaxtımızda tikinti bumu davam edir. İnşa edilmiş çox mərtəbəli yaşayış binaları bir tərəfdən şəhərimizə gözəllik verməklə, digər tərəfdən müvafiq norma və qaydalara uyğun tikilməməsi səbəbindən vətəndaşların haqlı narazılığına səbəb olurlar. Elə Bakı şəhəri Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi D yaşayış sahəsi 18 saylı binanın sakinləri də belə şikayətçilər sırasındadır. Onların yaşadığı binanın yaxınlığında artıq bir neçə ildir ki tikinti işləri aparılır və 2 yeni 19 mərtəbəli binalar tikilib. Növbəti 3-cü 19 mərtəbəli binanın tikinti işlərinin onların yaşadıkları köhnə tikiliyə çox yaxın ərazidə aparılması sakinləri əməlli təşvişə salıb. Onlar iddia edir ki, yeni tikilən binanın dərin özülü qazıldıqda 18 saylı binada çatlar əmələ gəlib və bina qəzalı vəziyyətə düşüb. Günəşli yaylasının qədim sürüşmə sahəsi olduğunu əsas gətirən sakinlər əmindir ki, aparılan tikinti işləri onların yaşadıqları ərazini təhlükə altında saxlayır. Tikintilər sayəsində bizim evlərimizdə, həyətimizdə, bütün binanın özündə çox təhlükəli bir çox təhlükə yaradıb da bizim evlərimiz üçün. Bizim evlərin içərisində çatlar əmələ gəlib, binanın yanları hamısı çatlayıb, çat vəziyyətindədir. Uşaqların daca burada həyətdə oynamağı, uşaq meydançasına düşməyi hər dəqiqəsi təhlükədir. Qorxuruq, uşaqlarımıza görə qorxuruq. Özümüzə valla biz rahat yatıb, rahat bu evimizdə dura bilmirik. Elə bir vəziyyətdə yaşayırıq ki, burada həyət sürüşür gedir, üzü aşağı gedir də biz özümüz sürüşkən zonasında yaşayırıq. Bax, bura bizim yolumuz idi. Buradan poliklinikaya gedirdik. Uşaqlarımız məktəbə gedirdi. Bunu buradan bağladılar. O yandan yolu bağladılar. İndi biz ora düşmək üçün gərək 1 kilometr yol qət eləyək o yandan və yaxud 1 kilometr bu binanın o tərəfindən gedə poliklinikaya. Və yaxud lazım olan yerə. Niyə bağlayıb bu yolu? Burada yaşayan insan döyüb. Bax bu uşaqlar, hani o uşaqlar, hani? Gəlin baba. Bunlar harada oynamalıdır? Bu Azərbaycan vətəndaşı döyülür. Bunlar da vətəndaş. Təcili yardım gecə bax bu binanın ətrafını görəsiniz. Bir gecə gəlib çəkəsiniz. Bunların maşınlarının əlindən bura yox bax, bura yığılmış. Belə şey olmaz axı. Biz də yaşamaq istəyirik. Biz də vətəndaşıyıq. Bu uşaq oynamalıdır orada ya yox. Bəlkə bir fütulka gəldi orada bir mənim uşağımın başına düşdü. Kim cavab verəcək ona? Şikayətçilər bildirirlər ki, Günəşli qəsəbəsinin D yaşayış sahəsində yerləşən 18 saylı kooperativ bina 1987-1988-ci illərdə sakinlərin şəxsi vəsaiti hesabına tikilib. Yeni tikillərin ucaldıldığı ərazi isə sözü gedən binanın yaşıllaşdırma, abadlıq və uşaqların oynaması üçün nəzərdə tutulan kiçik həyətyanı torpaq sahəsi kooperativin xüsusi mülküdür və bu 18 saylı binanın hüquqi sənədlərində də öz əksini tapıb. Binanın sxeminə əsasən bu ərazidə uşaq bağçası və məktəbin inşası nəzərdə tutulsa da, təəssüf ki, bu layihələr həyata keçirilməyib. Bax, bu tikinti bizim sahədə, hansı ki bina kooperativ binadır. Bu kooperativ binanın özünün torpaq sahəsi var. Bizim deməli torpaq sahəsi dövlət qanunu ilə, hansı ki biz ona pul ödəmişik, o torpaq sahəsi bizə məxsusdur. Yəni bu mənada ki, indi burada kiçik yaşlı uşaqlardır, sonra qocalardır. İndi dayanmağa yer yoxdur. Bu tikinti gələndən, bura salınandan sonra, həmi o hazır tikinti də bizim torpaq sahəmizə aiddir. Yəni orada da
bizim torpağımızı alıblar. Burada da. İndi burada məsələ nədən ibarətdir? Bizim əsas problemimiz nədən ibarətdir? Bu bina burada tikiləndən sonra bu özəl hansı ki qazılıbdır burada bina üçün. Ona görə də binanın bütün divarlarında çatlar əmələ gəlir. Diqqətimizi çəkən əsas məqam isə binada yaşayan az yaşlıların tikinti gedən əraziyə yaxın meydançada oynamaları oldu. Tikinti işlərinin aparıldığı ərazi hasara alınsa da qaldırıcı kran hərəkətdə olduğu zaman məhz uşaqların oynadığı ərazinin üstündən keçir. Mən bu məhlənin uşağıyam. O dəfə külək var idi, hə? Heç kim yox idi. Özüm tək yerlənirdim. Kran necə yerlənirdisə ürəyimdə tutub şeydi, ki üstümə düşürdü. Gözümdən yaş gəldi, az qal heybidim üstümə düşürdü. Necə qorxmaq qorxdum ki, qıxrandı yıxışdın. Bir adamın uşağı burada oynayır, həm də uşaqdır da. O adam buradadır. Birdən o kranla qaçsaydılar, ondan qaçsaydılar, qaçsaydılar. Birdən bura köçsəydi, o uşaqlar nə olacaqdı? Biz həyətdə oynamaya qorxuruq. Məsələ ilə bağlı sözü gedən ərazidə yeni binaların tikintisinə icazə verən Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə müraciət etdik. Qurumun mətbuat xidmətinin rəhbəri Ramiz İdrisoğlu Günəşli qəsəbəsində yaşayış massivi 18-ci binanın yaxınlığında aparılan tikinti işlərinin Şəhər Salma norma və qaydalarının tələblərinə uyğun olaraq həyata keçirildiyini bildirdi. Bakı şəhəri Suraxanı rayonu yeni Günəşli D yaşayış sahəsi 18 və 10 nömrəli binaların yaxınlığında yerləşən ərazidə yaşayış binasının tikintisinə icazə sənədi 18 mart 2021-ci il tarixində Dövlət Şəhər Salma və Arxitektura Komitəsi yanında Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi tərəfindən Şəhər Salma və tikinti normalarının tələbləri gözlənilməklə aidiyyatı dövlət qurumlarının rəyləri əsasında verilib. Qeyd edilən ünvan Nazirlər Kabinetinin 5 mart 2015-ci il 56 nömrəli qərarı ilə təsdiqlənmiş torpaq sürüşməsi təhlükəsi olan ərazilərin siyahısına daxil deyil. Çəkiliş zamanı müşahidə etdiyimiz və narahat doğuran xoşagəlməz hallarla bağlı Fövqəladə Hallar Nazirliyinə də müraciət etdik. Sorğumuza biganə qalmayan qurumun nümayəndələri dərhal sözü gedən əraziyə əməkdaşlarını göndərərək yaranmış vəziyyəti qiymətləndirdilər. Suallarımızı Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi Bakı Şəhər Regional Tikinti Müfəttişliyinin rəisi Bəxtiyar Tağıyev cavablandırdı. Bakı şəhəri Suraxanı rayonu D yaşayış massivi ünvanda yerləşən 18 saylı yaşayış binasının sakinlərinin müraciəti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən qeyd olunan binanın yaxınlığında yeni çox mərtəbəli yaşayış binasının tikintisi ilə əlaqədar araşdırma aparılmışdır. Müəyyən edilmişdir ki, Bakı Şəhər İcra Hakimiyyətinin müvafiq sərəncamı ilə bu ərazidə yerləşən torpaq sahəsi yaşayış binasının tikintisi üçün mənzil tikinti kooperativinin istifadəsinə verilmiş və ərazidə müvafiq mühəndisi tədqiqat işləri aparılmaqla layihə sənədləri Şəhər Salma və Tikinti Məcəlləsinin tələblərinə uyğun təsdiq edilmiş və binanın tikintisinə Şəhər Salma və Arxitektura Dövlət Komitəsi tərəfindən icazə verilmişdir. Tikinti meydançasında quraşdırılmış gülləli krana gəldikdə bildirirəm ki, gülləli kranın icra sənədləri hazırlanaraq təsdiq edilmiş və kranın hərəkət trayektoriyasında mövcud tikillərin və həyətyanı sahələr üzərində yüklərin hərəkətinə qadağa nəzərdə tutulmuşdur. O ki, qaldı sakinlərin yaşadığı 18 saylı yaşayış binasının qəzalı vəziyyəti düşməsinə bildirirəm ki, mütəxəssislərimiz tərəfindən binaya baxış keçirilmiş, binanın sürüşməyə məruz qalması və bununla əlaqədar qəzalı vəziyyətə düşməsi faktı təsdiq edilməmişdir. Bugün tikinti sektorunda iri miqyaslı layihələr uğurla davam etməkdədir. Köhnə binaların yeniləri ilə əvəzlənməsi həm şəhərimizi gözəlləşdirir, həm də sakinlərə daha geniş yaşayış sahəsi ilə yararlanmaq imkanı yaradır. Əsas odur ki, aparılan tikinti işləri Şəhər Salma norma və qaydalarının tələblərinə uyğun olaraq həyata keçirilsin və ətrafda yaşayanların narazılığına səbəb olmasın. Yeni Günəşli qəsəbəsi D yaşayış sahəsi 18 saylı binanın sakinlərinin məsələsini diqqətdə saxlayacağıq. İmişli rayonunun Cəfərli kəndinin sakinləri də bizə məktub ünvanlayanlar sırasındadır. Onlar suvarma problemindən şikayətçidirlər. Kəndə gələn arx quruyub. Beləliklə, Cəfərli kənd sakinlərinə şad xəbərimiz var. Su yoxdur, həyat yoxdur. Bəli, təbiətin bu qanunu hər yerdə keçərlidir. İmişlinin Cəfərli kəndi də istisna olmamalıdır. Amma kəndin sakinləri 2018-ci ildən su problemi ilə üz-üzədilər. Belə ki, ərazidən keçən arxın suyu quruyub.
Sakinler deyir ki, bu problemə görə həyətlərindəki ağaclar məhv olur, heyvanların su təminatını ödəmək müşkülə çevrilir. Ömrümün əvvəlindən indiki günə qədər bu kəndin sakini olmuşam. Və bu kəndən bütün sakinlərinin hamısının adından deyə bilərəm ki, bu kənd 11 ildir su üzünə, suvarma su üzünə həsrətdir. Ədalət naminə deməliyəm ki, 2018-ci ilə qədər qismən yay fəsillərində bir gün, iki gün su olurdusa, 2018-ci ildən bugünkü günə qədər bir damcı bu az su yüzü görməyib. Yaşıllığı da məhv olu gedir, qapıda kəsəcəyik biz. Heç bir şey əkə bilmirik. Satın alırıq. Bu çətin bir vəziyyətdə, pulunda bu belə işsizlik vaxtında satın almaq deyil. Uşaqlarımız da qapıda olan əkinə tam arzıdır. Çünki əkər, yeyələr, göy, göğərti, belə şey heç biri yoxdur. Kəndi ağuşuna almış quraqlıq həm əkin sahələrini, həm də həyat yanı sahələri boz çöllüyə çevirib. Sakinlər artıq yaşıllığın həsrəti ilə yaşamağa başladıqlarını deyirlər. Əgər evlatlarımız üçün burada bir meyvə ağacı, bir alça ağacı qoyub gedə bilmirsə, biz həyatda yaşamağa dəyər. Bizə lazım olan dədə babalarımızda qalan meyvə ağaclarımız, özümüz əkdiyimiz bütün bağ meyvə ağaclarımız məhv olub susuzluqdan. Nəvələrimizə oradan bir turşalça tapıb verə bilmirik. Çünki yoxdur. Görünkən göy ağaclarda söğüt barsı söğüt ağaclar. Mənim şəxsən bax qapıda həyatda əkdiyim ağaclar hamısı doğrayıb töymüşəm ora. Küllü sayda hamısı. Bir 50 dənə təzə tin gəlmişəm bax bu il. Bilirəm ki o da bu su ilə bu il quruyacaq. Artizanla, vedrə ilə daşımaqla mümkün deyil bitsin. Bir dənə əkin, göy göğərti, nəsə insana lazım olan o qidanı biz qapıda əkə bilmirik. Bu acınacaqlı vəziyyətdir. 11 ildir bu vəziyyətdəyik biz. Xahiş edirəm, bizə yardım əlinizi uzadasınız. Bizə məxsus olan 474 hektar həyətyanı torpaq və kənd ətrafı 126 hektar pay torpağımız Ərəbistanın qumlu səhrasına dönür. Məsələyə İmişli rayon suvarma sistemləri idarəsinin mühəndisi Qara Murtuzov münasibət bildirdi. Məlum oldu ki, idarə problemdən nəinki xəbərdardır, hətta onun aradan qaldırılması üçün işlər də görür. Həmin ərazi uzunluğu 17.5 kilometr olan, sərfi 1.5 metr kub olan Cabrar kanalı vasitəsilə suvarılır. Onu da qeyd edək ki, Cabrar kanalı kolxoz təsərrüfatı üçün, yəni kollektiv təsərrüfatı üçün layihələndirilmiş kanaldır. Hal-hazırda fərdi təsərrüfatların su təminatı üçün problemlər yaranır. Cəfərli kəndi həmin kanalın 10-cu kilometrliyində, yəni son hissəsində yerləşdiyi üçün həmin ərazidə hal-hazırda suvarma problemi vardır. Bu problemin həlli yolun Cəfərli kəndi ərazisindən yaxın məsafədə keçən magistral kanal Rəsular kanalından həmin əraziyə 3 kilometr uzunluğunda beton kanalın çəkilməsi layihələndirilmişdir. Simetə sənədləri hazırlanmış, yaxın müddət ərzində həmin kanal çəkilib istifadəyə verilərək həmin ərazidə su probleminin həll olmasının səbəb olacaq. Necə deyərlər, pis günün ömrü az olar. Əziz Cəfərli sakinləri, yeni beton kanalı gözləməyiniz məsləhətdir. Xəzər rayonu Zirə qəsəbəsinin sakinlərinin də problemləri var. Bəli, düz eşitdiniz. Problemi yox, problemləri. Müxbirimiz İlkin Abbas qəsəbədə olarkən xeyli çətinliklə üzləşib. Onların həlli necə olacaq, sujeti izləyərkən biləcəksiniz. Gördüyünüz bu küçədə bildiyiniz bütün problemlər var. Bəli, bu küçənin sakinlərinin dərdi bir yox, bir neçədir. Söhbət Xəzər rayonu Zirə qəsəbəsi Sütçülük Safxozu adlanan ərazidən gedir. Qəsəbədə küçə adları mövcud olmadığından bu sakinlərin vəziyyətini daha da qəliz edir. Suyumuzdan çox çətinlik çəkirik. Məsələn, olur ki, 2 dənə su maşını var. 500 evə də su maşını xidmət edir. İndi özünüz fikirləşində o 2 dənə su maşını bu 500 evə necə suyu çatdırsın? Bir damcı gətirib yola asfaltı çəkdilər, dedilər arxası ardı davamı olaraq işlənəcək, o qaldı. Zibil yeşikləridir, yenə onu kimi. Məsələn, Qaradokacan gəlib, Qaradokdan bəri yoxdur. O eyni qəsəbədir, eyni yerdir. Antisanitar vəziyyət, keçilməz yollar, illərdir həllini tapmayan su problemi. Bütün bu gördükləriniz nə qədər acınacaqlı görünsə də, artıq onların yaşam tərzinə çevrilib. Amma səbir də bir yerə qədərdir. Qəsəbə sakinləri deyir ki, yağış yağanda məhəllə arası yollarda vəziyyət daha da acınacaqlı olur.
Yani bizim şikayetimizin bir nömrəli şikayeti olduğu için su problemidir burada. Düzdür, burada quyular var. Ama quyudan çox şambolar var. O quyudan şamboya axan sular gelir, o quyuya tökülür. Artık onu içmek mümkün değil de, belə deyək. Sonra da bu kəndin 99% kasıb cəmaatdır. Əksəriyyəti su alır, ona pul büdcə çatmır da, belə deyək. Bu bağımın suyun çəkilməyinə köməklik olsa daha güzel olur. Burada olan antisanitar vəziyyət yay aylarında sakinlərin yaşayışını çətinləşdirir. Ətrafa yayılan üfunət iyi, əraziyə toplaşan sahibsiz itlər burada olan vəziyyəti daha da dözülməz edir. Neçə ildir burada yaşayıram, problemlerimiz çoxdur, zibilxana bu vəziyyətdədir. Uşaqlarımızı çölə bayra bıraxa bilmirik, itlər alıb buraları sözün açığına gəlir. Yağış yağan gün palçıq olur, uşaqları məktəbə göndərə bilmirəm sözün açığı. Hər gün elə bir ki, zibil atanda, böyle kuyonkular adam başına kim uçur, bədənimizə, hara atırsan elə gəlib adam başına düşür, belə zibilxana olmaz valla, bir bezmişik. Su həyatdır, amma görünür, Zinə qəsəbəsinin sakinləri illərdir həyatda qalmaq üçün mübarizə aparırlar. Ərazidə su boruları mövcud olmadığından vəziyyətə tək çarə ya uzaq məsafədən balonlarla su daşımaq, ya da əlavə xətt çəkərək maşınlarla su gətizdirmək olur. Sakinlərlə söhbətləşən zaman məlum oldu ki, onların problemləri tək bunlarla məhdudlaşmır. Onlar qəsəbə avtobusunun küçələrindən uzaq məsafədən keçməsindən də şikayətlənirlər. Məsəl üçün gedirəm astanovka da, bir dəstəndə mənim balam başla, paltardan çıxıram, su tökür təpəmə astanovka, yox girəm daldananam. Ondan sonra gün təpəmə vurur, daldanacaq yer yoxdur. Bizim yaşayışımız yaşayış deyil. Ərazidə çəkiliş apardığımız zaman sakinləri ciddi narahat edən daha bir məqamla nagah olduq. Belə ki, onlar qonşuluqda yaşayan Mehman adlı şəxsin həyətindəki donuz fermasından da şikayətçidirlər. Donuz fermasından havaya qalxan üfunət birbaşa onların evlərinə daxil olur. Əsasən yay aylarında donuzun iyindən dayana bilmirik qardaş evimizdə. Öyürük, təsə o qədər pisi gəlir ki, öyürük. Mən şəxsən özüm yaxınlaşmışam sahibkara ki, bəs bizə əziyyət edirsiniz də, bu eləmin də beləncində bizə, bəs çox zülüm olur, çox şikayətlər onunla bundan bağlı. Soruşduğumuz adamlar hamısı dedi ki, bütün bu kənd sakinləri bilir ki, iyidən boğuluruq. O adam mənə dedi ki, mən buranı deyir 90-cı ildən almışam, sən deyir təzə köçmüşsən bura, xoşun gəlmirsə bu ildən köç get buradan. Burada bilirsiniz də, kəsib əhali, bu yolun sol tarafı, bütün bu yaşayış massividir. Buradan cənub küləyi əsən kimi bu iyi basır, bu donuzxanadır sağımız. Demək olar ki, buradan bir 2 kilometr, bu ora kimi, yola qədər, ana yola kimi, məktəbə qədər, iyi vurur, öyür, da evimizə dayana bilmirik yayda. Hər gün bu əziyyəti çəkirik, hər gün bu iyidən biz boğuluruq. İyidən ümumiyyətlə mümkün dolu durmaq. İyi oyna, tüsü, hər gün qara tüsü bıraxırlar buradan, nəfəs almaq olmur. Nə evdə oturmaq olmur, nə pəncərən açmaq mümkün deyil. Hamı, bütün cəmatda bu əziyyətlərdir, qonum qonşu. Hər gün bu əziyyəti çəkirik biz. Biz ona dəfələrlə xahiş eləmişik, dəfələrlə müraciət eləmişik. Amma mümkün deyil. Ürəyi dolu, problemləri bitməyən müsahiblərimi dinlədikdən sonra ərazi üzrə cavabdeh qurum olan Zirə qəsəbə bələdiyyəsinə yollandıq. Burada məsələ ilə bağlı müsahibə verməkdən imtina etdilər. Yaxınlıqda yerləşən Zirə icra nümayəndəliyi problemlərlə bağlı müsahibə verməkdən boyun qaçırsa da, sözü gedən ərazidə fəaliyyət göstərən donuz fermasından məlumatsız olduğunu və həmin ünvana yaxın zamanda baxış keçiriləcəyini bildirdi. Qəsəbə sakinlərinin problemlərinin həlli ilə bağlı cavab ala bilmədiyimizdən rayon üzrə məsul qurum Xəzər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. İcra başçısının müavini Əfsər Mirzəliyev mövcud problemlərdən xəbərdar olduğunu qeyd etdi. Məlumat üçün bildirim ki, Xəzər rayonu üzrə ötən il ərzində 100 kilometrdən çox asfalt örtüyü salınmışdır. O cümlədən Zirə qəsəbəsində 60.000 kvadrat metr, qeyd etdiyimiz yaşayış massivində isə sakinlərin çoxsaylı müraciətlərini nəzərə alaraq 18.000 kvadrat metr asfalt örtüyü salınmışdır. Zirə qəsəbəsi də daxil olmaqla rayonun ərazisində digər yaşayış massivlərinin də asfaltlaşdırılması məqsədilə dövlət investisiya proqramına daxil edilməsi ilə bağlı tərəfimizdən adiyyəti qurumlara müraciət olunmuş və həmən ərazidə də müvafiq tədbirlərin görülməsi mərhələli şəkildə nəzərdə tutulmuşdur. Zirə sütçülük safqoza ərazisində içməli su təchizatı ilə bağlı bildirilir ki, problem yerində öyrənilmiş və noyabr ayında Azərsu Açıq Səhmdar Cəmiyyətinə rəsmi məktub göndərilmişdir. Hal-hazırda Zirə qəsəbəsinin Qoşaqışlaq yaşayış massivində 10 kilometr məsafədən içməli su xətti çəkilməkdədir və yaxın zamanlarda yekunlaşma işləri aparılacaqdır. Növbəti mərhələdə isə qeyd olunan yaşayış massivinə su xətlərinin çəkilməsi nəzərdə tutulmuşdur. Məişət tornantılarının yığışdırılması ilə bağlı isə deyə bilərəm ki, həmin ərazidə əsasən bəlk tornantılar müşahidə olunur. Hazırda yetərincə tullantı konteynerlərimiz var və yaxın vaxtlarda həmin ərazidə bir yox, bir neçə yerdə tullantı
məntəqələrin quraşdırılması planlaşdırmışıq. Əlavə olaraq qeyd edim ki, həftə sonu o ərazidə geniş iməcilik keçirilməsi nəzərdə tutulmuşdur. Sakinlərin avtobuslardan üzləşdikləri problemə Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev münasibət bildirdi. Ümumiyyətlə qeyd etmək istərdim ki, bu yaxınlarda Qala Zirə Pirallah istiqamətində sərnişin daşımalarının yaxşılaşdırılması istiqamətində bəzi dəyişikliklər edilmişdir. Yeni nəqliyyat mübadilə məntəqəsi təşkil edilib, köhnə yararsız avtobuslar yenilənən əvəzlənib, həmçinin Bakubasın istismarında olan yeni marşrut xətləri təşkil edilib. Sakinləri narahat edən bu məsələ də tərəfimizdən araşdırılacaq və düşünürəm ki, ərazinin yol infrastrukturu, yol örtüyünün vəziyyəti nəzərdən keçirilməlidir. Çünki qeyd etmək istərdim ki, həm yol infrastrukturu, həm yol örtüyünün vəziyyəti marşrut xəttinin təşkilinə ilk növbədə imkan verməlidir və biz maksimum dərəcədə çalışacağıq ki, əhalinin maraqlarına uyğun qərar qəbul edilsin. Sakinlərə vəd verildi, indi qalır onu mərhələli şəkildə həyata keçirmək. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Bir daha qeyd edim ki, qaynar xəttimiz olan 055 510 02 02 nömrəsi də xidmətinizdədir. Görüşmək ümidi ilə.